Usta, salam əleykum. Aleyküm salam qardaş, xoş gəlmisiniz. Sağ ol Necəsiz? usta. Səni TikTokdan görüb gəlmişəm. Bəli, bəli. Bu əlindəki bax paduqadan mənə bir 60 metr lazımdır. Bu altında kant olan paduqadır dostlarımız. Bax, çox qəşəng 90 dərəcədədir. Arxa hissəsi gördüyünüz kimi. Bura hissəsinə də işıq qoymaq mümkündür. Super bir paduqadır dostlarımız. Qardaşımız gəlibdir. Allah canını sağ eləsin. İnşallah bax bu 10 santimlik paduqadandır. Bunu biz inşallah hazırlayacağıq. 60 metrə sən qardaşım. Bəli, bəli. 60 metrə. Allah xeyrini versin. Sadəsindən nə qədərdir qardaşım? Sadəsindən də 100 metrə. 100 metrə də sadə paduqadan. Hara aparasan bir dənə də onu deginə zəhmət olmasa. Zaqatalaya. İnşallah, inşallah. Zaqatalada mənim dostlarım var. Allah canlarını sağ eləsin. Həmişə var olasınız. Buradan da Zaqatalaya salamlarımız var. Allahın salamı olsun. Qardaşım, fərqi yoxdur. Hansı rayon olursa sizin yolunuzu gözləyirəm. Bu qaydada metrajları yazırıq. İnşallah yola da salırıq. Buradan da yola salmaq problem deyil. Hansı rayon olursa o rayonun öz maşınları var, dostlarımız var. Onlara xahiş edirik, sizin mallarınızı çatdırırlar. Sağ olun, diqqətiniz üçün minnətdaram.